Azərbaycanda mövcud olan bəzi toponimlər var ki, bəlkə də gün boyu bir neçə dəfə həmin toponimləri işlədirik. Lakin onların mənası haqqında heç bir bilgimiz yoxdur. Belə toponimlərdən biri haqqında şəhər sakinləri arasında sorğu keçirmək istədik. Bakı kəndlərindən hansıdır ki, adının mənası küləyi fəth etmək anlamına gəlir? Əziz izləyicilərimiz, bəs siz necə? Sualın cavabını bilirsinizmi? Bakının hansı kəndidir ki, adının mənası küləyi fəth etmək mənası verir? Türkan, Mərdəkan, Bakı kəndlərindən hansıdır ki, adının mənası küləyi fəth etmək anlamına gəlir? Fatma'yı. Bəli. Düzünü deyim ki, Bakıdan başqa, Bakının özündən başqa mən yadıma düşmədi. Açığı yalan deyirəm. Ağlıma Hansı variantınız var? Mərdəkan deyərdim. Bakı kəndlərindən hansıdır ki, adının mənası fəth etmək anlamına gəlir? Küləyi fəth etmək. Bakı kəndlərini çox tanımıram. Yəni bildiyim Mərdəkan var, Maşdağa var, Fatmayı var. Ola bilər Fatmayı. Bakı. Bakı kəndlərindəndir. Məsələn, Bakının bir çox kəndi var. Maşdağadır, Mərdəkandır, Pirşağıdır. Yasama. Xırdalan. Onu bilmirəm, amma mən öz yaşadığım adı bilirəm ki, Binəqədi Binəqədim deməkdir. Binəqədimdən. Bakı kəndlərindən biridir. Hə, amma Fəth etmək sözünə yaxın olan bir sözdür həm də. Fatmayı odur. Gördüyümüz kimi paytaxt sakinlərindən bəziləri sorğumuza düzgün cavab verdi. İnanırıq ki, rubrikamız sizin üçün də faydalı oldu.